Qarabağın çempionluğu təbii ki, azarkeşləri sevindirdi, amma başqa bir mövzu da azarkeşləri, klub rəhbərliyini, bəlkə də elə komandanın özünü də düşündürməyə başlayıb. Geyinmə otağında dərhal oyundan sonra Qurban Qurbanovla Bəhlul Mustafazadə arasında olan soyuqluq, əgər soyuqluq varsa. Halbuki klub rəsmisi, mətbuat xidmətinin rəhbəri Anar Hacıyevin verdiyi məlumata görə hər hansı bir problem yoxdur. Bu isə mənə qeyri-səmimi gəldi. Nə deyim, inanmadım. Mən sizə deyəcəm orada nə baş verib. Məndə inside var. Yox. Orada bir fikir səslənib ki, ola bilsin ki, Qurban Qurbanov oyundan sonra meydanda futbolçularla görüşüb onları təbrik eləyib və ikinci dəfə geyinmə otağında bir də bunu etməyib. Yaxşı, onda bütün komanda ilə görüşürsə geyinmə otağında, özü də bir-bir, qucaqlaşaraq, əl sıxaraq. Belə çıxır ki, oyundan sonra bir dənə meydanda Bəhlulu təbrik eləyib, bütün komandanı saxlayıb geyinmə otağına. Ha? Evet. Yəni bu deyilən sözlə, bu qərarla əməllər düz gəlmir. Səncə nə ola bilər? Elə maraqlı mövzudur. Yəni çempion olan komanda, milli komandamızın üzvü olan Bəhlulun Qurban Qurbanovla onu müzakirə eləyirik indi. O müzakirədən başlayaq. Başlayaq. Bəs Lətifə danışmayacaq qardaşımız. Adı da yadından çıxır. Ola bilər. Sənin adın nə idi? Siz danışın mən. Sən burada yaşayansan da mənim bildiyimə görə. Yox, burada qalıram mən. Tərk edəmirəm ofisi. İstəndi. Problem inanmırsan ki var və yaxud Nəyə inanmıram qardaş? Mən inanmıram var. Mən nə bilim qardaş. Mən inanmıram ki, baş məşqçi futbolçusuna qarşı hansısa belə bir nəsə kin saxlaya, Temboli Qurban müəllim. müəllim. Ələxüsusda hamı görür ki, çəkilir ha. Çəkilir oradan əl verir hamıya. Mən fikirləşirəm yəqin ki, onunla görüşüb bir-birini meydançada təbrik ediblər. Mən belə fikirləşirəm ha. Yəni Qurban müəllimi mən tanıyıram. Futbolçu kimi də ona qarşı cavabını dedim axı. Meydanda belə çıxır ki, bir dənə Bəhlulla görüşüb. Bir dənə qulaq as mənə. Yox. Qəbul eləyək. İkinci dəfə geyinmə otağında deyilmir ki, ikinci dəfə istəmədi təbrik. Gəlin bir dənə səs vermə keçirdik. Birinci studiyam, bizdə əziz dostlar, bizim burada çəkiliş qrupumuz 27-28 nəfər adam var. Xahiş edirəm. Kim deyir ki, Bəhlulla Qurbanın arasında söz söhbət düşməyib? 1, 2, 3, 4, 5, 6, 7, 8, 9, 10, 11, 12, 13, 14, 16 nəfər. Yəni 28 yadından çıxartdım. Yox, qaldırmır əlini, qaldırmır. Başını qaşıyır, oturub orada. Əziz dostlar, siz də kommentlərdə səs vermə qoya bilərsən bir dənə. Onsuz da səs verməmiz yoxdur. Bir dənə səs vermə olacaq. Sizcə Qurban Qurbanovla Bəhlulun arasında problem var ya yox? Varsa da nədən ibarət? Varsa onu kommentdə yazarsınız.